Əfsuslar olsun ki, 2-ci Qarabağ müharibəsinin nəticələri Ermənistana dərs olmadı. Keçən ilin Novruz bayramı təbriklərimdə mən bu barədə danışmışdım. Və təəssüf hissimi bildirmişdim ki, 2-ci Qarabağ müharibəsindəki onların məqlubiyyəti onlara dərs olmadı. Əgər dərs olsaydı, antiterror əməliyyatının keçirilməsinə ehtiyac olmazdı. Ermənistan 2-ci Qarabağ müharibəsindən sonra keçən 3 il ərzində düzgün nəticə çıxarmamışdı. Öz qanunsuz silahlı birləşmələrini bizim torpağımızda əbədi saxlamaq istəyir. Burada vaxtilə qanunsuz yaradılmış qondarma dırnaqarası Dağlı Qarabağ Respublikasını yaşatmaq istəyir. Şimdi bunlar beynəlxalq hüquqə tamamilə ziddir və ən əsası Azərbaycan xalqının iradəsinə ziddir. Azərbaycan 2-ci Qarabağ müharibəsi nəticəsində öz ərazilərinin böyük hissəsini döyüş meydanında azad edib. Halbuki işğal dövründə dəfələrlə bir çox paytaxtlardan bizə siqnallar göndərilirdi ki, bu münaqişənin hərbi həlli yoxdur. Biz sübut etdik ki, istənilən münaqişənin hərbi həlli var. Əgər işğalçı dövlət qanunsuz olaraq digər ölkənin ərazisini işğal altında saxlayır və o torpaqlardan öz xoşu ilə çıxmaq istəmirsə, yeganə yol hərbi yoldur. Biz beynəlxalq hüquq çərçivəsində öz ərazi bütövlüyümüzü, suverenliyimizi bərpa eləmişik. BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsini özümüz döyüş meydanında bərpa eləmişik. Və 6 ay bundan əvvəl uğurla keçirilmiş antiterror əməliyyatı beynəlxalq hüququn təntənəsidir. Azərbaycan xalqının əyilməz ruhunun təntənəsidir. Bir daha biz göstərdik ki, öz yolumuzdan dönməyəcəyik. Ermənistan arxasında istənilən qüvvələr dursalar belə, biz öz istədiyimizə nail olacağıq və nail olmuşuq.